Yeni YouTube kanalımız Futbolla Yaşamak'dan hanınıza salamlar. Bundan sonra klublarımızın yeni transferlerini sizler için izlemeye, analiz etmeye çalışacağız. Tanımayanlar, tanımak isteyenler için Aaron Samuel'i izledik və sizler için analiz videosunu düzelttik. Bugünə qədər kariyerası necə idi, nefsidə neler edər, hayatından neler olur. Her bir mövzuya toxunacağız. Futbolla Yaşamak ailəsini Azərbaycanın en büyük idman kanalı etmək için dəstək olursanız məmnun olarak. Əgər siz de hazırsanız, başlayaq. Aaron Samuel 4 iyul 1994-cü ildə Nigeriyanın Port Harcourt şəhərində anadan olub. Futbola 7 yaşında Nigeriyada başlayan Aaron professional müqaviləsini 16 yaşında Shooting Star klubunda atıb. Orada oynadığı 23 oyunda 15 qolla yadda qalıb. Menecerlərin sayəsində Aaron 2012-ci ildə Norveç komandası olan Vålerenga ilə 4 illik müqavilə bağlı. Bir mövsümdə 15 oyuna çıxan Aaron 1 gol vura bilir və 2013-cü ildə Norveçin digər klubu Sarpsborg'a transfer olur. 26 oyuna çıxan Winger 10 gol 5 asistlə möhtəşəm mövsüm keçirdir. Avropa klublarının hədəfində olan Aaron 1 milyon 400 min avro qarşılığında Çinə transfer olur. Özünün də dediyi kimi, indiki ağlım olsaydı Avropada qalardı. Çində asist və qollarını sıralayan oyuncuya Avropada maraq hələ də davam edirdi. 17 fevral 2016-da CSKA Moskovaya icarəyə verilir. 7 oyunda 2 gol, 2 asistlə yadda qalır. Sonra Zenitlə oyunda zədələnir və mövsümü bitirir. 28 yanvar 2017-də Çin klubu ilə müqaviləsi bitir və CSKA ilə 2 illik müqavilə bağlar. Yarım mövsüm CSKA'da, yarım mövsüm isə Amkarda keçirir. Məşqçi ilə yola getməyən Aaron qarşılıqlı razılıq əsasında müqaviləsinə xitam verilir. 3 ay klubsuz qaldıqdan sonra hərəsində bir mövsüm olmaqla İsrail klubu Bentia, sonra Çin 2-ci lig klublarına Chuan Longtong və Shangkong Hatay klublarında oynayır. Klubsuz qalan Aaron Samuel 2021-ci ildə Erzurum Sporla müqavilə bağlar. 2 il oynadığı klubda 55 oyuna çıxan Winger 13 qolla azərkeşlərini sevindirir. 9 avqust 2023-cü ildə özünü ağ-qara rənglərə bağlayan bir illik müqavilə imza atır. Bugünə qədər olacaq hekayəsini bildik. Bəs Neftçidə nələr edəcək? Oyuncu haqqında danışanda nələri yaxşı edə bilməməyindən danışaq ki, azərkeşlərdə oyuncular nələr gözlədiyini bilsin. Aaronun oynadığı klublarda azərkeşlərin bezdiyi oyuncunun tez-tez ofsayta düşməsidir. Boyunun 189 cm olmasına baxmayaraq, hava toplarında heç də yaxşı deyil. Yəni, qabaqda tək qalsın, hava toplarında topu özündə saxlasın. Belə olduqda, müdafiəçilərə tez-tez uduzur. Top kontrolunda da Aaron'a 10 üzərindən 5 düşür. Topu özündə çox tuta bilməməsinə görə, rəqiblər topu ayağından tez alır və Aaron da tez-tez qayda pozuntularına yol verir. Ucumuzu kənarlarda oynadığı vaxtlar belə müdafiə yardımı az gəlir. Kariyerası əsasən enişli yoxuşlu keçir. Heç bir klubda 2 ildən artıq qala bilmir. Bir klubda yaxşı, bir klubda pis oynayır. Bir oyunda yaxşı, bir oyunda bərbad oyununu görə bilərik. Yəni bir oyunda hat-trick etsə, digər oyunda boş qapları belə qaçırda bilər. Dribblingi sevən oyuncu çox vaxt azərkeşlərin saçını başını yolacaq. Pas atmağın yerinə, zərbə vurmağın yerinə dribblinglərlə yadda qalır. Bu mövzuya neftçi azərkeşlərin beynində olan sual ilə başlayaq. Saldanyadan yaxşı oyuncudur, yoxsa pis? Bu suala mən net cavab verə bilməyəcəm, amma oynayacağı oyunlarla bunu net şəkildə görəcək. Hücumun mərkəzi üçün alınan Aaron sağ və sol ayağını yaxşı istifadə edə bilir. Buna görə də tez-tez cinahlarda oynayır. Dribbling etməyi sevir və ən böyük gücü elə bundadır. Lazım olduğu anda 1-2 oyuncunu azaldıb komanda yoldaşlarına boşluğu yarada bilir. Qısa ötürmələrlə hücuma çıxan oyuncunun bir üstünlüyü də sürətidir. Qaçmağı sevir. Belə ki, bir mövsümdə 90 dəqiqədə 11-12 kilometr qət edir. Ancaq cinahda olduğu zaman qol vurmaq faizi aşağı düşür. Belə ki, sağ cinahda 19 oyuna 5 qol 6 asist, sol cinahda 12 oyuna 4 qol 2 asistlə yadda qalıb. Bir vinci olaraq Aaron əsasən qolları cərmə meydançasının içindən vurur. 136 oyun, 42 qol, 13 asist. Qapıya yaxın olmağı sevir Aaron. Ən yaxşı mövsümünü Çində oynadığını düşünsək, o mövsümə qayıdıb nələr etdiyini görə bilərik. 2019-cu ildə Şiçuan heyətində 27 oyun, 19 qol, 5 asist. Toplamda 24 qola adını yazdırmışdı. Çində oynadığı 27 oyun hamısında mərkəz uzunçu oynamışdı. Ancaq Adrian Mutu
4-5-1 və 4-3-3 sxemi ilə komandanı meydana çıxardır. Mərkəz uzunçu kimi isə Hinyaşkini düşünürlər. Belə olan halda Arion yasaq ya Solcina yarım müdafiəçi olaraq oynayacaq. Azərbaycan çempionatına sürəti və driblingləri ilə çempionatımıza rəng qatacağını və müdafiəçilərin başını ağradacağını deyə bilərik. Ancaq Mutu Rapiddəki kimi 4-4-2 sxemi ilə meydana çıxsa, Kinyaşkin ilə mükəmməl ikili ola bilərlər. Aron Nefsiyə yaxşı bir transfer oldu. Ancaq bir transfer də Nefsidən gözlənilir. Əsas heyətdə problem olmasa da, oyuna sonradan girib oyunu dəyişəcək nə beyin, nə də ayaq var Neftçidə. Ona görə də Mutunun yeni transfer istədiyini bilirik. Mutu istədiyi heyəti qura bilsə, gələn Avropa sezonunda Neftçini qruplarda görə bilərik. Videomuz bu qədər. Əgər analizimizi bəyəndiyisəniz, videonu bəyənib şərh yazmağı unutmayın. Belə videoların davamı üçün kanala abunə olmağı da unutmayın. Burası Futbolla Yaşamaq. Yenidən görüşmək ümidi ilə özünüzdən müğayət olun.